hansı daha ədalətlidir? Araşdırmanı aparmaq üçün lazım olan təchizatlar. 2 eyni ölçülü arabacıq, nazik elastik lövhə, içərsiz qumla dolu kiçik torba, qayçı, sap, plastilin. Araşdırmanın gedişi. Arabacıqları qarşı-qarşıya yerləşdiririk. Elastik lövhəni belə bir istiqamətdə əyib, sapla bağlayırıq. Və arabacıqları belə bir istiqamətdə yerləşdiririk. Arabacıqlarımızın birinin üzəri boş qalır, digərinin üzərinə qumla dolu torbanı yerləşdiririk. Və arabacıqlar arasındakı məsafənin tən ortasından plastilini yerləşdiririk. Sapı qayçı ilə kəsirik. Hadisəni müşahidə edirik. Alınan nəticənin iş dəftərinə qeyd edirik.